Değerli şagirdlər, abituriyentlər, izləyicilər, bu dərsimizdə Əhməd Cavadın Səsli Qız poemasından danışacağıq. Səsli Qız poeması Rus Sovet işğalının əleyhinə yazılmış, onun acı nəticələrini bədii dildən təqdim edən bir poemadır. Burada hadisələr keçmişə çəkilmiş olsa da, əslində 20-ci əsrdən söhbət gedir. Buna ona görə belə qənaətə gəlirik ki, bu barədə. Çünki Sovetlər Azərbaycanı işğal edəndən sonra bu işğalı bizə həm də toy bayram kimi təqdim eləmişlər. Bu əsərdə də xüsusilə vurğulanır ki, həm ölkəni işğal eləmişlər, həm insanları qan dənizində boğmuşdular, həm də adamları sevinməyə məcbur edirdilər. Amma əsərin sonu fərqli bitir. Görünür bu yazıçının arzusu idi, belə xəyalı olmuşdu ki, bir gün xalq o işğalçını beləcə məhv eləyib, azad olacaq ölkə, müstəqil olacaq. Elə bir sanki həm də daha çox uzaq bir gələcəyi görmüş ki, bu müstəqillik də xalqa xoşbəxtlik gətirməyəcək. Yenə köhnə xaqan, köhnə hökmdar xalqa olduğu kimi zülm eləyəcək. Orta məktəb dərsliyində verilən hissəni gördüyünüz kimi tüm təriflərdə vermişəm, amma belə görünür ki, internet resurslarından yəni əldə etdiyim nümunədə görünür ki, bu da ixtisarladır. Yəni əsərin orijinalı belə deyil. Əsərin orijinalını, yəni tam mətnini heç vaxt oxuya bilmədim. Oxuya bildiyim hissə ilə buradır. İndi bu oxuduğum tarixlərdə qanıtçan bir hökmdar, yəni bu hissəyə qədər olan hissədə insan səsinin gözəlliyindən, insan səsinin ilahi bir səs olduğundan, xüsusilə qadın səsinin, gözəl qadın səsinin bir Allahın lütfu olduğundan, yəni əvəzsiz bir nemət olmasından danışılır. Və buradakı demək bu Saraya xitaben, yəni Saraya xitaben dedikdə, yəni Sara haqqında danışılır bunlar. Əslində Saranın adı çəkilmir bu hissədə, amma gözəl qız səsinin böyük bir lütf olması, böyük bir necə deyərlər, Allahın nəfəsi olması fikri vurğulanır. Keçək orta məktəb dərsliyində olan hissəyə. Oxuduğum tarixlərdə qanıtçan bir hökmdar, bir ölkəni amansız eyləmiş bir tarım var. 6 aydan çox sürən qanlı bir müharibə qurulmuşdu çox acı basqına birdən-birə. 100 minlərlə atılan can yağısı oxları dişləri ilə çiynəyib sərilmişdi çoxları. Doğranmış əllərində qırıq qılınc qəbzəsi, boğulmuşdu köksündə igidlərin son səsi. Yurdunu verməyənlər doğranmışdı xınc-xınc, tökülmüşdü yerlərə dağ kimi qalxan, qılınc. O yanda qanlı gövdə, bu yanda gövdəsiz baş, 100 minlərlə qız qadın dağılmışdı düzlərə. Ölüm rəngi çökmüşdü saralan üz gözlərə. Cənnət kimi bir ölkə məzarlığa dönmüşdü. Bir çox evlər yıxılıb, xanimanlar sönmüşdü. İşlənməmiş qalmadı bir cinayət, bir günah. Əzmişdi insanlığı ordusu ilə padişah. Haqsızlıq oldu qanun, yıxıldı xanimanlar. Əskərsiz komandanlar qırıb atdı yayını. Fələk döndərdi zəhrə bir ölkənin payını. Gülmək zaten yox idi, ağlamaq oldu yasaq. Zavallı məğlub ölkə. Sana nə haqq, nə hüquq, nə haqq. Ertəsi gün çox erkən yuyuldu qaldırımlar. Şallaqla güldürüldü, hıçqırıqla bir diyar. Yuyuldu divarlara sıçramış qan ləkəsi. Vay səsi susturuldu, əmr edildi toy səsi. Haqqı yoxdur kimsənin söz deyib dərd açmağa. Bəzənib çıxmalıydı gələnlər ağlaşmaya. Döndü oldu qəhqəhə, qan qusan hıçqırıqlar. Çiçək səpəcək oldu bütün qəlbi qırıqlar. Qan içən padişaha hazırlandı istiqbal. Çıxmalısan qarşıya, istəyir öl, istər qal. Elə bil olmamışdı dünənki keşməkeş də. Çıxdı güləş üzü ilə o bəxtəvər günəş də. Oxuduğumdan hadisələrin necə baş verdiyini, cəryan edildiyini gördünüz. 6 ay müharibədən sonra ölkə məğlub olub, insanlar qırılmış, 100 minlərlə insan qaçmış. Və ən acısı da odur ki, ölkə işğal olunandan sonra adamlara
əmr ediblər ki, sevinsinlər. Ağlamaq daha dayandırıldı. Divarlardakı, qaldırımlardakı qanlar yuyulub, təmizlənib, millət elə bil bayrama hazırlaşır. Bu boşluq hissədə, yəni bu əsərdə ixtisar olunmuş hissədə buludun, günəşin də artıq sevindiyi göstərilir. Quşların, bülbüllərin oxuduğu göstərilir. Hətta burada bir təzad verilir. Yəni insan da, təbiət də ağrını, faciəni unuda bilir. Deyək ki, onun psixologiyasında elə bir şey var ki, unutqanlıq. Yəni, bu gün ağlayır, sabah gülə bilir və təbiətin də bu cür dəyişikliyi göstərilir. Deyir, bütün şəhər silkinib, əsər qoymadı pasdan, dünənki matəmhanı doğrudan çıxdı yasdan. Düşmən şahın gəlişi qanuni bayram oldu, bir çox dərdli ürəklər qanlı sevinçlə doldu. Qəribə şeydir insan, al əlindən canını, istəyirsən ovucula hortlat axan qanını, qoparıb əz qəlbini əylən çırpınması ilə, sürükləyib yerlərdə beyninin bağası ilə, heç baxma istəyirsən saflığa, günaha əs, bir yırtıcı cəllad ol, doğra parça-parça kəs. Qadınsa tut boğunun, qan qusan fəryadını, qoy çıxarsın yadından sevdiyinin adını. Qızsa atın döşündə ləhlət gün qızmarında, gəlinsə hərraza qoy, əsirlər bazarında. Sonra çəkil uzaqdan, məğrur baxışla bir bax, görəcəksən ölənlər baldırında bağırsaq, sənin qanlı əlində bitməz qüvvət var deyə, hazırdır bağışlayıb, dadsız gülməyə. Demək, şairi Sovetlərin işğalı bu cür təsirləndirilmiş ki, yəni Sovetlər, Ruslar Azərbaycanı işğal eləmiş, amma xalqın elə bir, sanki xalq elə bir hər şeyi unutmuş. Gücün, qüvvətin qarşısında hamı hər şeyi unutmuş, sanki sevinir. Hazırdır, deyir, bağışlayıb dadsız gülməyə. Hər yerdir bəzəndi, demək ki, toy bayram halını alandan sonra hazırlandı baş keşiş, məscid həyətində də eyni ilə canlandı iş. Danışdı Şişman Xoca 3 saatdan yuxarı hazır qıldı beyətə mömin müsəlmanlar. Bir keşiş hazırlandı məscid həyətində, eyni ilə deyir Şişman Xoca, yəni müsəlmanların şeyxi də 3 saatdan artıq deyir, gəlib danışıb, mömin müsəlmanları deyir, beyət eləməyə hazırlandı deyir. Burada deyir, Xaçdan deyir, keşiş çıxmışdı, Quranla da çıxmışdı, ikisi yan-yana deyir, xalqı itaətlə məcbur elədilər, daha doğrusu inandırdılar, çağırdılar. Hətta bu yerdə qarnı deyir, çox tacirbaşı dingildəyib gedirdi şeyxlərlə yanaşı. Zəngin adamlar, bu dövrün zəngin adamları da çox rahat beyət elədilər, elə bil heç veclərinə olmadı. Çox acı bir mənzərə var burada. Sanki dövlətlərin vətəni yoxdur. Dövlətlər öz varlarını, dövlətlərini qorumaq üçün mövcud hakimiyyətə, iqtidara qarşı durmaqdansa, onların sözünü deməyi, öz var dövlətlərini qoruduqları üçün sevindikləri göstərir. Həm də onların dediyini demək üstün tuturlar, həm də elə bir var dövlətlərini qoruduqları üçün heç nə veclərinə deyil. Deyir, bəli, qarnı çox tacirbaşı dingildəyib gedirdi şeyxlərlə yanaşı. İnsan əlindən yerə düşməzdi inatsan, yalnız küçələr deyil, evlər gətirdi insan. Dırmaşmış uşaqlar mazğallı divarlara, boylanıb dururdular ürkək, zəif, avara. Dam üstündə qızların solğun dodaqlarında, boylanan gəlinlərin islah yanaqlarında, solan hüznün yerində indi vardı bir maraq. Nə çiçəklər getirir bu qan qoxulu torpaq. Sayılırkən əvvəldən bir ölkənin pənahı qarışmışdı xalqına, ölkənin məğlub şahı. Şahın bu gün ağır daş asılmışdı boynundan. Çıxmırdı əlləri xələtinin qoynundan. Keçən gündə edərkən o Allah iddiası, indi bu son cəlala kəsildi, durdu ası. Gir yerə ey padişah, sənin bu boş başından nələr çəkdi məmləkət. Bir soruş göz yaşından, açıldı bayraqlar, çalındı boru, fələk görməmişdi bu vurhavuru. Toz ərşət ayandı, göy dumanlandı, torpaq şaha qalxdı, toz da canlandı, qıvrıla boz bir əjdaha gəlirdi salama, üzülmüş şaha. Əsərin bu hissəsinə qədər əsər 7 hecalı şeir şəklində yazılıb. Bu hissədən başlayaraq isə 11 hecalı şeirə keçir. 6-5 bölgüsü ilə misranın biri 6 hecalıdır, biri 5 hecalıdır. Əslində şeir 7 hecalı idi.
Əslində bəlkə 14 hecalı da götürmək olardı. Çünki bu əsərdə 7 hecalı verilsə də əslində 14 hecalı şeir şəklindədir. Çünki qafiyələr A, B, C, B şəklində olduğuna görə belə deyirəm. Çünki Məsnəvi kimi qafiyələndirilmiş olsaydı 14 hecalı şeir kimi verərdik və bu işarələdiyim yerdən başlayaraq, o cümlədən hələ ki davam edir, 11 hecalı şeirdir. Amma burada da 6-5 şəklində bölmüşlər. Amma dediyim kimi görünüşdə 7 hecalı görünsə də şeir 14 hecalıdır, sonra isə 11 hecalı hissəyə keçir. Bəli, davam eləyək. Deyir, qaçdı məğlub şahın bətli dənizi, coşdu dalğalandı insan dənizi, istidən bayıla, dərddən boğula, birdən bütün başlar çevrildi yola, gözlər qıyılaraq qaşlar çatırdı, gələnin bürcündə toplar atıldı. Bəli, indi padişah gəlir, padişahın gəlişinin təsvirini verirlər. O hissəni oxuyum mən də. Bəzəkli qurbanlar sərildi yerə, parladı bıçaqlar tək bircə kərə. Yəni qurbanlar kəsildi və sonra şair bu qanlardan doymayan xaqan, o qanlı şərabdan doymayan xaqan səndən qan istəyir, bilirsənmi qan? Yəni bu işğalçı hökmdar burada kəsilən qurbanları həm də insan qurbanları kimi ifadə edib ki, yəni o işğal eləyəndən sonra da yenə səndən qan istəyəcək. Yəni çünki Sovetlər Azərbaycanı işğal eləyəndən sonra, işğaldan sonra da millət ağ günə çıxmadı. Biz hamımız bilir, arxasından daha böyük repressiya başladı və bu repressiyalarda sanki yenə qandan gözü doymayan xaqana işarədir. Nədənsə qatilləri boğmayırmış göz yaşı. Gəldi uğursuz xaqan, əyildi xalqın başı. Baxaraq azğın-azğın qan daman gözlərdə də ürəkdən məğlub şahın əyləndi. Səhv oxudum. Baxaraq azğın-azğın qan daman gözlərdə, ürəkdən məğlub şahın əyləndi sözlərdə, qalxır başlar səcdədən, başlandı çirkin hesab, dodaqlar üzəngidə öpüldü, çaxçur corab, samur kürkün ətəyi öpüldükcə mars-mars, ayini təqdiz etdi məsəf ilə qızıl xaç. Bu hissəni xüsusi istəyirəm diqqət edək. Demək, deyir ki, dodaqlar üzəngidə, yəni padişah, yeni işğalçı xaqan çar deyək, hökmdar deyək. O keçdikcə deyir, adamların dodaqları üzəngidə, ayağını öpürdülər, corabını öpürdülər, samur kürk deyəndə adam istəyir ki, bəli söhbət Rus işğalından gedir, çünki onlarda olurdu samur kürk. Öpüldükcə deyir, mars-mars ayini deyir, bu öpülmə mərasimini deyir, müqəddəs hesab edirdi məsəf ilə qızıl xaç. Yəni həm Quran, yəni Qurana burada məsəf deyir, burada bir metonimiya var, yəni əlində Quran olanlar, xaç olanlar da bunu nə edirdi? Təqdis edirdilər. Yəni bu işi qüds, müqəddəs hesab edirdilər. Deyir, nə fitvalar çıxardı az gözlü yaltaq xoca, keşişlə xaç çevirdi yalan qüslub olduca. Yəni bu hökmdara biyyət eləmək üçün fətvalar çıxardılar ki, Allah da belə buyurur. Ağsaqqallı bir qoca, bir ehtişam əsəri, uğursuz hökmdarın 5 tuğlu baş vəziri yetirdi məğlub şaha, buyruğunu xaqanın, malım, mülküm bizimdir, amanda ancaq canın. Qarşı çıxdın xaqana, tutmadı, söndü, baxdın, qılınc saldıq, qazandıq, bizimdir tac və taxtın. Yaşasın bağırtısı qopunca, hər bir yandan hərəkət əmri verdi lələkli baş komandı. Bəli, məğlub şaha da elan edirlər ki, var dövlətin bütünlüklə müsadirə eləmək şərti ilə sən azadsan. Beləcə əski parça bir çırpma ilə atıldı, bütün ölkə xalqı çox ucuzca satıldı. Yoxsullar boğulurkən bu qanlı yaslı vayda, xaqan dalmışdı eşə bağlardakı sarayda. Mərmər sütunlu qəsrin sarmaşıqlı eyvanı, çıraqlarla bəzənmiş, nurladırdı hər yanı. Çiçəkli köşkü axşam bəzənmişdi. Əski şah xaqan demişdi, indi kef etməmək bir günah. Mənim sadiq vəzirim, gəl baxaq hesaba, vəzirimin saqqalı boyansın bir şəraba. Demək ki, artıq axşam düşür, axşam düşəndən sonra da deyir, padişah bağlarda deyir, heykə dalır. Bu hissədə gördüyünüz hissədə padişahın necə kef çəkməsi təsvir olunur. Qadınların, yaşı az qadınları necə
xidmət elədikləri, qorxa-qorxa, ürkə-ürkə onları əyləndirdikləri təsvir olunur. Bu hissəni oxumaq istəmirəm. Orta məktəb dərsində də yoxdur. Özünüz oxuya bilərsiniz. Bu qadınların içində bir Sara var idi. O hissəyə gəlib çıxırıq. Göstərdilər Xaqana kəsmə telli bir qızı, dedilər ki, bu Sara, ölkəmizin yıldızı. Fərqi yox, qoy süzülsün, baxsın belə dərindən, nə anlar sərxoş baxış Saranın gözlərindən. Kim ki, Saranı gördü, çəkdi, xeyli yanıqa, bir şey qalmadı ondan, o qərbi kör padişah. Və padişah onları əyləndirən qadınların içərisindəki Saraya baxır və ona deyirlər ki, bu qadının gözəl səsi var. Deyir, parlayan aləmləri anlarmı qan içənlər, nə bilir çiçək nədir, kör gəlib kör keçənlər. Kefli Xaqan onsuz da deyir, heç nə anlamaz bir vəziyyətdə idi. Onsuz da deyir, anlamaz və birdən deyir, bu padişah deyir ki, axına dedilər ki, Saranın gözəl səsi var. Oxusun əmri çıxdı, Sara coşdu bir daha can verən sərxoş gecə. Ölürkən yorğun əzgin, coşdu qızın səsində ölkədə qaynayan kin. Boş yerə bir ölkənin haqsızca axan qanı, Saranın dodağında canlandı olduğu mahnı. Bu hissədə də 8 hecalı bir gəraylı verilibdir. Düzdür, gəraylı verilmiş olsa da birinci bəndi yoxdur. Həmən də birinci bəndi yoxdur. Birinci bənd, yəni birinci bənddə ikinci və dördüncü misralar həm qafiyə deyil. Bunu ona görə xatırladım ki, şeir 14 hecalı, 11 hecalı və 8 hecalı şeir ölçülərindən ibarətdir. Poemada yəni 3 şeir ölçüsü var. 14, 11, 8. Bu məşhur mahnıdır. Biz bunu sonra da başqa məqamlarda eşitmişik. Yəni poemanın təkcə özündə yox, kənarda da. Mən ki səndən doymamışdım, quş qonmağa qoymamışdım. Bir almanı soymamışdım, kim sənə kəlc vaxtı bağlar. Darğınam mən belə baxda, ürəyim qan, laxta-laxta, bax ki, kimlər çıxdı taxta, küstü kimin baxdı bağlar. Çıxmamış gün atmamışdan, qanlı bir toz qalxdı yoldan, qoç igidlər oldu qoldan, qanlı kəfən taxdı bağlar. Sara sustunca Xaqan fırlayıb bağırdı, hey, mən Saranın əlindən istərəm bir qədəh mi? Bir oxla ayrılmışdı Sara nişanlısından, yəni Saranın nişanlısı Arqunu bir ox öldürmüşdü. Düşündü intiqam al, gəl onun qanlısından. Arqunu görməmişdi son nəfəsdə gülərkən, indi görmək istədi cəlladını ölərkən. Fırlatdı bir qəhqəhə, çılğınca qalxdı birdən. Arqun, sən olmadıqda yaşayarmı? Yaşaram necəmə, yaşayaram necəmə. Arqun, yetiş hardasan, qaldır mənim qolumdan. Qurtarım öz yurdumu, həqarətdən, zülümdən. Sara süzdü bir daha əlində külgün qədəh, rəqqasələr də qalxıb başlayınca süzməyə. İti bir hərəkətlə zəhər qatdı qızmaya, indi onun halını güclə gətirməkdirlər. Ürək çırpıntısından, çapqınlandı meybələ, qadınlıq qorxusundan yarıldı külgün dodaq, yanaşdı titrəyişlə düşmən şaha bir sayaq, qansız dodaqları ilə öpdü şahın əlindən. Buyursun padişahım, zorla çıxdı dilindən. Sən çoxdan içməliydin bu külgün zəhri, ey şah, şahmarı sağ bıraxmaq, öldürməmək bir günah. Şahı ölmüş görəndə açılan dilgün səhər, qarışdı məclis bütün, qaçışdı rəqqasələr. Ayaqlandı bütün xalq, arvad, uşaq, qocalar çarpışdı son gücü ilə, düşmən oldu tarmar. Bir qızın himməti ilə gözəl qız, həmin ölkə, dustaqdan azad oldu. Sara adı xalq üçün ən sevimli ad oldu. Azadlıq eşidincə gülümsəmə belə şad. Saranın məmləkəti köhnə mənada azad. Yəni, Saranın məmləkəti işğaldan azad oldu. Amma yenə də əski hökmdarın hakimiyyəti altında azadlıqdan söhbət gedə bilməz. Necə ki, xalq təzdən də bir yağışdan çıxıb yenə yağmura düşür. Orada hər şey asılı qan içən bir kraldan, sonra orada hürriyyəti baftalı generaldan. Yoxsullar o ölkədə özgəyə can vermədə hürriyyətin barını tox qarınlar dərmədə. Sən ancaq istibdadın eşitmişsən adını. Bax, alnımda izi var, görməmişsən adını. Bir bu süzgün baxışla gün düşən dağlara bax. Mən bu yaşıl dağlardan illərcə düşdüm iraq. O qanlı günlər hala, bugünkü günlər hala. Gözəl qız, yaxşı vaxtda başladın gül açmağa. Bugün sənin yurdunda nə qul vardır, nə ağa. Burada mən belə düşünürəm ki, bu hissə ki var, görürsünüz.
Burada Sovet quruluşunun vəsfi var. Amma şair elə bil ki, bu əsərə don geydirmək üçün, yəni belə deyək ki, mətnaltı fikirlərini mətnaltı vermək üçün bu hissəni bura əlavə edibdir. Yoxsa elə bil ki, açıq-aşkar görünürdü ki, şair Sovet hökumətinin qurulmasını, Rusların Azərbaycan işğalını tənqid edir. Yəqin ki, gördünüz bu hissə ki var, yəni o əski mənada azad. Yəni mən Sovetlərdən qabağı danışıram demək istəyir güya. O qanlı günlər hara, bugünkü günlər hara, gözəl qız yaxşı vaxtda başladın gül açmağa. Bu gün sənin yurdunda nə qul vardır, nə ağa, sən bir sərbəst göylərin sərbəstçə ulduzusan. Qayğısız bir ölkənin qayğı bilməz qızsan. Sərbəstdir alnındakı qıvırcıq tellərin də, sərbəstdir sənin kimi gün görmüş ellərin də. Elə isə bir də coş səsin düşsün dağlara, sən kimdən çəkinirsən? Qız hara, susmaq hara. Şairin bu iki misrası ki var, burada mən yenə də bir etiraz, bir narahatlıq görürəm. Şair, sən kimdən çəkinirsən? Yəni, niyə oxumursan? Qız hara, susmaq hara. Yəni, gözəl səsi olan bir qadın niyə sussun ki? Və susmanın səbəbi yenə dediyim kimi ölkənin işğal altında olmasına bir də bir işarət. Bəli, heca vəznində yazılıb poema Rus Sovet işğalının əleyhinə yazılıbdır. Bunu oradan görürük ki, ölkəni işğal edən xristian dininə mənsubdular. Bizim də xristianlar tərəfindən işğalımız yalnız Rusiya və Rusiya tərəfindən olub, Sovetlər tərəfindən olub. Burada keşişin, xaçın qabardılması onunla bağlıdır ki, Sovetlərin, Sovet quruluşu dinsiz bir quruluş idi. Onlarda din xadimləri önəmli mövqeyə sahibləri deyildilər. Görünür, bunu qabartmaqla yazıcı özünü repressiyadan qorumaq istəyirmiş, senzuradan qorumaq istəyirmiş. Ona görə hadisələri dediyim kimi keçmişə aparıb. Nə qədər keçmişə aparmış olsa da uzaqbaşı 200 il keçmişə aparıb. Öz dövründən 100 il qabaq, 120 il, əsər 28-29-cu illər, 1928-29-cu illərdə yazılıb. Yəni özündən 120 il, 130 il qabaq apara bilərdi. Amma sözsüz ki, müasir dövrdə də Azərbaycan Rusların işğalı altında idi, xristianların işğalı altında idi və onların ölkədə yaratdığı vəziyyəti biz burada görürük. Ona görə də bu əsər işğala qarşı yazılmış əsərdir, amma dediyim kimi senzuradan, repressiyadan qorumaq üçün son bəndlər və beytlər şəklində deyək, son beytlərdə şair Sovet hökumətinə sanki vəsf eləmiş olur, amma son iki misrada yenə də cümlənin sual şəklində qoyulması onu göstərir ki, sarası o gözəl qız yenə oxumur. Sən kimdən çəkinirsən? Qız hara, tutmaq hara. Diqqətinizə görə təşəkkür edirəm. Əgərsə bir faydam toxundusa mənim üçün də mutlu.